Azərbaycan və Ermənistan təhlükəsizlik xidməti rəhbərləri arasında Ermənistanın Ararat bölgəsinin Yerask icmasına bitişik sərhəd neytral zonasında işçi görüşü keçirilib. Bu barədə Ermənistan təhlükəsizlik xidməti xəbər verir. Məlumata əsasən, Əlin Ağıyev və Armen Abazyan əsirlərin mübadiləsi və itkin düşənlərin axtarışı ilə bağlı məsələləri müzakirə ediblər. Bu mövzuda təmasların davam etdiriləcəyi bildirilir. Bundan əvvəl Əlin Ağıyev və Armen Abazyan arasında görüş ötən ilin sonunda Moskvada keçirilib. Bu görüş Rusiya Federal Təhlükəsizlik Xidmətinin direktoru Aleksandr Bortnikov vasitəçiliyi ilə baş tutmuşdu. Xatırladaq ki, 9 noyabrda Dağlıq Qarabağda hərbi əməliyyatlar gedərkən Ermənistan və Azərbaycan sərhədində Yeras kəndi yaxınlığında Rusiyanın hərbi vertolyotu Mi-24 vurulmuşdu. Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumata görə insident axşam saatlarında vertolyot 102-ci Rus hərbi bazasının avtomobil kolonunu müşayiət edərkən baş verib. Mi-24-də yerdən ZRK raketindən atəş açılıb. Atəş nəticəsində vertolyot idarə etməni itirib və Ermənistanın Yerask yaşayış məntəqəsinin dağlıq yerinə düşüb. Azərbaycanın Xarici İşlər Nazirliyi Rusiyanın hərbi hava qüvvələrinə məxsus vertolyotun vurulmasına görə qarşı tərəfdən üzr istəyib. Xinin yaydığı məlumatda vurğulanıb ki, vertolyot bilavasitə Dağlıq Qarabağ münaqişəsi zonasında aktiv döyüş əməliyyatlarının davam etdiyi Ermənistan-Azərbaycan dövlət sərhədinə yaxın uçuş keçirib. Uçuş günün qaranlıq vaxtında aşağı hündürlükdə hava müdafiəsi sisteminin radar müşahidəsindən kənar zonada həyata keçirilib. Bundan öncə həmin ərazidə Rusiya Federasiyası hərbi hava qüvvələrinin vertolyotları müşahidə edilməyib. Qeyd olunan amilləri və bölgədəki gərgin vəziyyəti, habelə erməni tərəfinin mümkün təxribatları ilə əlaqədar yüksək döyüş hazırlığını nəzərə alaraq növbətçi hərbi bölüm tərəfindən atəşin açılması qərarı verilib. Təsadüfi xarakter daşıyan və Rusiya tərəfinə qarşı yönəlməyən bu faciəvi hadisə ilə bağlı Azərbaycan tərəfi Rusiya tərəfindən üzrxahlığını, Azərbaycan tərəfi həlak olan ekipaj üzvlərinin ailələrinə dərin başsağlığını bildirir və xəsarət alanların tezliklə sağalmalarını diləyir. Azərbaycan tərəfi müvafiq kompensasiyanın ödənilməsinə hazır olduğunu bildirir deyə məlumatda qeyd olunub. Vertolyot qəzasından bir neçə saat sonra isə Qarabağda hərbi əməliyyatların bitməsi və atəşkəs barədə Azərbaycan, Ermənistan və Rusiya liderlərinin birgə bəyanatı imzalandı. Qeyd edək ki, bir neçə gün əvvəl Rusiya hərbi müstəntiqləri Mi-24 qəzası ilə bağlı azərbaycanlı həmkarlarından hüquqi yardım istəmişdilər. İstisna edilmir ki, Azərbaycan və Ermənistan xüsusi xidmət orqanlarının rəhbərləri görüş zamanı vertolyotun vurulması faktı üzrə başlanan cinayət işi və aparılan istintaqla bağlı da danışıblar. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.